Bu il Şuşada Xarı Bülbül Festivalı keçiriləcək. Bu barədə jurnalistlərə müsahibəsində Mədəniyyət Naziri Anar Kərimov məlumat verib. Qubaya səfəri zamanı jurnalistlərin suallarını cavablandıran Mədəniyyət Naziri Zəfər Muzeyinin inşası və Şuşada Molla Pənah Vagifin məqbərəsinin bərpası ilə bağlı da danışıb. Zəfər Muzeyinin inşası onun layihəsindən asılıdır. O layihəsi hazırlanandan sonra və onu təsdiq olunandan sonra təbii ki, onun inşasına da başlanacaq. Amma o da bir, mən deyərdim ki, möhtəşəm bir kompleks və muzey olacaq. Dünyada bəlkə də unikal bir yer olacaq. Və yenə də məqsədimiz ondan ibarətdir ki, necə ki, bu Quba Memorial Kompleksi bizim üçün bir yaddaşdır, qan yaddaşıdır. O Zəfər Muzeyi də bizim üçün bir qürur və necə deyirlər, gələcək nikbinliklə baxmaq bir yaddaş olacaq. Xarı Bülbül Festivalının keçirilməsi nəzərdə tutulub, Allah qoysa Şuşada biz bu il onu keçirəcəyik. Molla Pənah Vagifin məqbərəsi bildiyiniz kimi erməni vəhşiləri tərəfindən dağıdılmışdır. Onu o vaxt 1982-ci ildə Ulu Öndərimiz tərəfindən açılışı olmuşdur və çox gözəl bir memarlıq bir abidəsi idi. Təəssüflər olsun, erməni işğalının nəticəsində həmin abidə demək olar ki, dağıdılmışdır və artıq cənab prezidentin sərəncamı ilə onun bərpası başlanılıb və çox güman edirik və ümid edirik ki, bu il yay aylarında o bitəcək və biz Molla Pənah Vagifin poeziya günlərini Şuşada keçirəndə həmin o abidə o vaxta hazır olacaq.